bu kanal belib. Ne presimiz kalır yerden. Tahılımızı ehmek için kombayn gelmir. Burada ev yandı, pajarını gelmir. Skorya deyirik, skor deyir. Mən bu körpün üstündən keçə bilmərəm. Bərdə rayonu Qayasu kənd sakinləri kəndlərinin əsas yollarını birləşdirən körpünün olmamasından şikayətçidirlər. Kənd sakinləri yolsuzluq səbəbindən kəndə lazım olduqda nə yanğın söndürən, nə də təcili yardımın gələ bilmədiyini deyirlər. Bir ev var, geç olur. Qayasu kənd sakinləri. Aha, nədir probleminiz? Problemimiz budur ki, bizim kəndin böyük maşın üçün, xırda maşın üçün yolumuz yoxdur. Kəndimizin 280 kvadratının paytoxları xanan sağ qolundadır. Aha. Bütün o yığılan məhsulu bu xırda bir körpü ilə və yaxud yağış yağmasa dirənlərlə daşınır. Yol, skora gəlmir. 5 şəhid ailəsi var kənddə. 5 şəhidimiz var. Məlumdur bütün dünyaya ki 5 şəhid ailəsi var. Xahişimiz budur ki bizə ya bir körpü salınsın ki bu cəmaət yer gələ bilsin, məktəbə gəlsin. Skora gəlmir. Xəstə oldu, skora gəlmir. Bu qış pajarı oldu, ev yandı. Skora pajarın gələ bilmədi. Yəni bağlıdır. Narahatdır. Yox, yoxdur. Bu samadel bu o vaxtı kolxoz yaşamını görən bir şey idi. Bax, çək. Bu şəhid ailəsi. O, şəhid ailəsi. Bir də qaldı sənin. Bir də qaldı. Bax, belə bir yoldasınız. Hə, bütün 300 hektar pay torpağı olan bir kətdir. 300 hektar. Mən Cəfərov Musa vilayət oğlu, Bərdə rayonu Qayasu kəndində yaşayıram. Şəhid ailəsiyəm. Mənim öz pay torpağım burdadır. 1 hektar üstü pay torpağım var. Bizim bax bu yağış yağdı, bax bu kanal belib. Nə presimiz qalır yerdən. Taxılımızı əhmək üçün kombayn gəlmir. Burada ev yandı, pajarını gəlmir. Skorya deyirik, skor deyir. Mən bu körpünün üstündən keçə bilmərəm. Biz icra hakimiyyətindən, yuxarı qurumlarda kömək istəyirik. Bizim xahiş edirik, bizim bu işimizə baxılsın. Biz heç nə istəmirik, biz öz, bax bu boyda, burada kətdə 40 ev var. 40 ev hamının narazıdır. İndi biz nağaraqa, biz şikayətimizi kimi deyik. Narazılıq haqlı narazılıqdır, ha? Bəli. Bəli, bəlimiz yoxdur. Ölümüz ölür, onu qəbirsandığa aparmağa maşınımız olmur. Ondan söz olmasın, çiğnimizdə nə qədər yol aparaq. Burada yeraltı keçid olmalıdır, onu da qoymuyorlar. Uşaq məktəbə gedir, məktəbdən qayıdır gələndə valideyn saatlarla gəlib burada uşağını gözləyir ki, uşağım gəlsin, onun əlindən tutun bu yolu keçirir. Bu problemlərin hamısı bizimdir. Xahiş edirik. Bizim Azərbaycan hökumətinin başçılarından səlahiyyəti olan şəxslərdən xahiş edirik bizim bu problemimizə köməklik göstərsinlər. Biz de hiç olmasa bu Azerbaycan hükümetinin müstakilliği dövründe bir rahat yol görecek. Kəndin körpüsüdür. 300 hektar pay torpağı var bu saxta. 300 hektar pay torpağının əhalisi, uşağı, böyük, hamısı bu körpüyle istifadə olur. Burada Amanabəd ki, bu körpünün aşağısı yoxdur. Bu körpü yaxın bir müddətdə yatacaq. Nətər, baxın. Bax, burada bir dənə bura çəkmə də. Bax, buranı suyu aparıb. Bura gəlib gəlib. Bu körpünün altı. Buna baxın. Xahiş edirik biz icra başçımızda, kanal idarəsindən, yol idarəsindən bizə kömək dursunlar. Ərzə yazılıbdır. Hər yerə. Ərzəmiz lazımdır. Müraciət eləmişsiniz? Bəli. Nəticə nə olub, nə deyib? Heç nə. Dəfələrlə icraçıbətinin qəbuluna getmişik, dəfələrlə. Cəmaat yerisi bu formada, hamı gedib şikayətə, icraçıbətinin qəbuluna gedib. Heç biz orada qəbul eləmədirəm düzü. Yəni onun müavini idi, köməkçisi idi, mətbuat katibi nə idisə, bizi qəbul elə deyib, narahat olmayın. Nəsə belə əncam qılınacaq, bu da 2 il düşmüşük cəm onun dalınca. Bax, bizim yolumuz budur, bax. Tren üstünü görürsən, bir qılım yağışlıq oldu, bir dənə maşın gələ üstün. Bax, bu qış qardaşım oğlu evi yandı, pajarını gəlmədi. Çünki pajarın yolu yoxdur, kanal düşəsən ki pajarın. Nə iş olur olsun, yol yoxdur. Hələ Allah biləyəm onun muduna. Bax, əmmə oğlu xəstələnmişdi, infarkt vurmuşdu, onu biz çinimizə gətdik, buradan atlatdıq, skoraya qoyduq. Bax, kanal buydu, bax, bu çinin qardaşı. Sən demirəm ki,
İfak vurmuştu, yeriye bilmirdi. Onu biz Nemesübe'den getirdik, bankızda skora koyduk. Skora gelmir, kendine girmir. Kimse ölse hayır yoktu, sö. Da gitti adam, skora gel gelesi ya bu halinin bezli bu avurdadır. Ne kadar ehali yaşıyor burada? Burada bizim de zahmetimiz var. Var. Özüm pensiyalını eriyorum. Pensiyalarım. Pensiyanı ben narazı da öyle mi aldım pensiyadan? Naraziyim de bu problemle. Yolunuzla. Yolumuzdan naraziyim. Pensiyonu verenlerin Allah canını sağ olasın. Verir bu yaşımda dolanırım, kendimi çama alırım, yaşıyorum. Ama bu yola gelende önce kalırlık problemi. Ben altın evimi ben her gün mektebe aparırım. Bu yolda, bu çörpüde ne der geçeyim? Belki bir gafil yattı. Uşaklar zaten hamımız 9... İki de konuşu uşağı aparırım. 8-9 uşağı aparırım mektebe. E kendi mektebi yoktu da burada geçiyor. Yok burada mektebi yoktu. Yani şimdi sizin maşınınız var aparsınız da eğer başkası yok. Yoksa burada 3 yıl yolu piyada geçmez uşağı. Uşak özü git gelmedi. Yağışta, yağmurda, pavuçta. Valideyn bir mənalı mecburdu gelsin seher uşağı bu köprüden geçsin. Ve uşak kaydan vakti bir de kayısı uşağı karşılasın burada. Mümkün değil uşak. Bu uşağın da bu uşaqdan hala var. Kardeş bak sen bizim Cənab Prezident İlham Əliyev deyirdi ki uşaqlar bizim gələcəyimizdir. Biz bu uşaqları biz belə gələcəkdə biz nətər yekəldik? Qorxu üçün də yekəldirik. Qorxu üçün də bu körpü uçur. Bunun alt tərəfini özün çəkdik. Gör nətər oyluqdur. Və biz də bu uşaqlarımızın gələcəyi üçün bunu eləmək istəyirik. Xahiş edirik bizə böyük qurumlardan bizə kömək olur. Deyə, bax qardaş gör hardan gəlir yük maşını. Bax bu kanaldan bu yük maşını keçə bilmir. Sahadan otu 10 manata getirirler, buradan traktör davet edersen deyir yok, ben gerek böyle herhalde 20 manat pul istedir, 25 manat pul istedir. Bir lafet otu kapına getirmekten ötürü. Veya tahılını sahadan getirmekten ötürü iki kat gelir istedir, pulun istedir. Onu da kınamıram. Burada 5 kilometre kadar lişli yol var. Ama burada çörpü olsa... 4 tane uşağımız şu böyle kınamlar. Defalarla bizim çörpü uşaqlarımız bütün adiyyatı qurumlar da bilirlər. Bax bu kanaldan düşüb, boğulub, ölüb, gedib deyə Ağcabədinin kəndindən tapmışıq. Ona görə də qardaş, qalmışıq belə bu körpəyə xahiş edirik, 6 dərəcədə buna bir əncam çəkilsin. Allah ki gedib gəlmək mümkün deyil, nə pajarın gələr, nə skoru gələr, özümüz də qalmışıq o belə havada. Nə tələ eləyə, nə görək bilmirik. Xahiş edirik 6 dərəcədə. Bərdə rayon icra hakimiyyətinin başçısı Cənab Fidadisiyev və Azər Avtoyolu Səhmdar Cəmiyyətinin sədri Cənab Salih Məmmədova və digər aidiyyatı orqanlara müraciət edirəm və kəndin problemi olan, qardaş sizə nə istəyir, yemək istəmirlər, su istəmirlər, yolunun düzəldilməsi üçün köməklik göstərsinlər və mən inanıram ki, edəcəklər. Təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Təşəkkür. Sağ olun, qardaş. Sağ olun, ləzzət çəkdiniz. Buradan ləzzəti körpünün açılışı olsun, bax məcənim. İnşallah. Həyəcanla çəkdiniz, yerməsə də qalanlar.